Yeni Azərbaycan Partiyasının yaranmasının 30 ili ilə əlaqədar Yunan-Roma və sərbəst güləş üzrə turnir keçirilib. Oktyabrın 30-dan başlanan turnirdə sərbəst güləş və Yunan-Roma güləşi üzrə ümumilikdə 312 idmançı partiya üzvü mübarizə aparıb. Yarışların qrup mərhələsi Bakı, Abşeron, Ağcabədi, Göygöl, Qəbələ, Astara və Kürdəmirdə. Final mərhələsi isə Bakıda təşkil olunub. Final mərhələsində qalib olan iştirakçılara diplom, medal və xatirə hədiyyələri təqdim edilib. Özüm yığmada məşq edirəm. Yığmanın təşəbbüsü ilə, vəkilin təşəbbüsü ilə bu yarışa qatıldım. Bu yarışa çıxmamın məqsədi inşallah Azərbaycan çempionatına daha yaxşı hazırlaşmaq. Ora bir motivasiya oldu bizim üçün bu yarışa çıxmamız. Burada inşallah birinci yer tutub Reskoya daha yaxşı hazırlaşmaq istəyirik. 2 nəfərlə gəlmişik Astaradan. İnşallah medalları qazanacaq, birinciyə çıxacaq. Çox gözəl təşkilatdır, xoşumuza gəldi yarış. İnşallah medalları elə özümüz aparacaq.